Salam dəyərli izləyicilərimiz, xoş gördük hər birinizi. Sizlər üçün Binəqəsəbəsində İmaməhsan məscidi arasında əsas yoldan 40500 metr məsafədə yaşayışlı, təmirli, 2 sotun üstündə gözəl bir həyət evin təqdimatını hazırlayacağıq. Görürsüz, evin yolu asfaltlıdır. Əsas yoldan məsafəsi çox yaxındır. Məktəbdir, bağçadır, ticarət mərkəzlərinə tamamilə yaxındır. Vaxtınızı çox almaq istəmirəm. Keçək evin həyəti ilə, evin içi ilə sizləri yaxından tanış edim. Buyurun gəlin. Asfaltdan hardasan 20 30 metr maksimumu deyim. Aslanıqdan sonra evdir. İnşallah keçək evin üstünə dəyərlikləriniz. Evdə qiymət gözəl qiymət deyilir. Ekranda var qiymət. Mütləq və mütləq ekrana yaxın əyləşin və bu evi əldən qaçırmayın. Çünki olduğu yer, evin qiyməti, evin kvadratı, həyəti və sair kimi hər şey qaydasındadır. Deməli, burada içməli su sayğacı var, evin içməli suyu var. Ev qrup 4 daşla tikilib və yerdən yüksəlidir. Bu hissədən evin sol tərəfinə giriş var. Pəncərələr ümumiyyətlə öz həyətinə baxır. Həyətində görürsüz su çanı, ümumi vannalı qruplar həyət üçün. Geniş bir həyət deyək, maşın daxil olduqdan sonra istirahət eləmək üçün yer qalır. Var, burada həmçinin ağac var, əncaq ağac əkilər burada. Yaşıllıqla olan həyət edilir qanları görürsüz. Panorama pəncərənin inşallah keçib sərdən daha yaxından tanış olacağıq və burda paltar qaçanla bunu balkonu yayda istirahət üçün e, yəni nəzərdə tutulub ki, burada ağzından bir çay içib dincəlib istirahət eləmək olar dəyərlizləyiz. Və burada yerləşir evin kombisi. Evin kombisi hazır vəziyyətdə, radiatorların hamısı var. Bu hissədə isə sanitar qovşağı yerləşir. Sanitar qovşağının yaxınından tanış olduqdan sonra keçəyəm silədə tamam sancı var. Bakı olur. Evin koridoruna, koridor sistemli, üç otaq, mətbəxdən ibarətdir və bu isə də yerləşir mətbəx. Evin mətbəxinin ölçüsü normaldır. Burada kafel mətbəx işləri görülüb. Brazillda və pıçatda qaz xətləri hamısı şəkildə hazır vəziyyətdədir. Pəncərələrin səyahətinə baxaq. Odanın həcmi, işığı ilə evdə bu gün yağışlı hava olduğu üçün hava biraz səthundur. Keçə indi isə evin qonaq otağına baxaq. Genişli qonaq otağı. Qonaq otağının uzunluğu olduqca genişdir. Gözəlsə. Mən də əgər desəm, pəncərələr qara pəncərələrdir. Ətrafı qarışın sizə çəkilmə işarətdirəcəyindir. Pəncərələr də ki, öz həyətinə baxır. Burda televizor, avto üçün təqdir yer olubdur. Bəli, dəyərli izləyicilərimiz, keçək bu evə və aparıb danışaq. Burdasaq yerləşir. Yataq otaq. Yataq otağının istifadə oluldu. Radiatorun təmir var, inşallah quraşdırma qalır. Desktop. Bu səvin uşaqlarımız üçün otaq hissəsidir. Burada televizor, tablet də var. Pəncərələrin, sərtlərin kimi hər şey var burada. Qrup düzlaşma yerdən kürsülü əsas yola yaxın içməli suyu olan asfalt yolu ətrafı tamamıyla yaşayış məskəni, bağça vəsait kimi zəraət mərkəzlərin kompleksinə yaxın yerə dəyərli izləcilərimiz. Ölçülər də normal ölçülərdə o tapların hər birində əşyalar rahatlıqla yerləşəcək. Həyəti də özünüz gördünüz fətetənsin, məşhur daxili olur, yer dalır. Qiymətsə çox münasib qiymətədir. İnşallah gələndə sahibilə danışır, qiymətində birbaşa sahibinin özü ilə razılaşa biləcəksiniz. Və sonda operator qardaşımız protokolu da çəksin sizin üçün, nömrə şərhlətsin. Mütləq ömrü də hanımıza abunə olun. Sizə süyünə məsələ toğlum bildirişlərsə ki, hər bir yeni vidımızdan, yeni eləyinizdən xəbəriniz olsun. Sağ olun, özünüzə yaxşı vaxtlan gələn videolar klipdə görüşərik.